Bize düşman lazım değil. Bize düşman lazım değil. Gördünüz düşmanı. Ana de, kadın de, hanım de, Azerbaycan hanımı de, Azerbaycan anası de. Gördünüz de, gördünüz. Hansı ki orada lövhədə şekilləri fotolar asılmış o oğullar. Gör kimlərdir. Gör onlar nələr edib. Qadın, qadın. Səndə bu qədər vicdan var mı? Hə? Səndə bu qədər vicdan var mı? Sən heç düşünürsən mi ki onlar kimlərdir? Hardan sən oğurluq edirsən? Hörmətli izləyicilərim, bu qadını tanıyan var yəqin ki. Bu qadına yaxınlaşın. Azından azından ona deyin. Eyib olsun. Görsən oğurluğu hardan edirsən? Məndən bu qədər sarı səfrada.